Madde 33. İnvestisiya şirkəti müştərilərinin aktivləri. 33.1. İnvestisiya şirkəti müştərilərinin aktivləri üzrə mülkiyyət hüquqlarını qorumalıdır. İnvestisiya şirkəti müştəriləri aktivlərdən məhkəmə qərarı ilə nəzərdə tutulmuş hallar istisna olmaqla onların icazəsi olmadan özünün və ya üçüncü tərəfin marağı üçün xüsusilə öhdəliklərin yüklənməsi, ödənilməsi üçün öhdəliklərin ödənilməsi üçün istifadə edilə bilməz. 33.2. İnvestisiya şirkəti müştərilərin aktivlərini müştərinin yazılı razılığı olmadan öhdəliklərlə yükləyə bilməz. 33.3. Müştərilərin hüquqlarını müdafiəsi məqsədi ilə investisiya şirkəti aşağıdakıları yerinə yetirməlidir. 33.3.1. Müştərilərin aktivlərinin uçotu üzrə müştərilərin aktivlərinin uçotunu özünə məxsus, həbələ digər müştərilərə aid aktivlərin uçotundan ayrı aparmalıdır. 33.3.2. Müştərilərin hesabatlarının və uçot sisteminin düzgünlüyünün təmin edilməlidir. O cümlədən, mütəmadi olaraq onların qarşılıqlı uyğunluğunu yoxlamalıdır. 33.3.3. Müştərilərin banklarda saxlanan aktivlərinin ayrı-ayrı müştəri hesablarında saxlanmasını təmin etməlidir. 33.3.4. Sui-istifadə, qeyri-effektiv idarə etmə, uçotun qeyri-dəqiq aparılması nəticəsində müştərilərin vəsaitlərinə ziyan vurulmasını və ya onlarla bağlı hüquqlar üzrə risklərin azaldılmasını təmin etməlidir. Maddə 34. İnvestisiya şirkətinin fəaliyyəti və göstərdiyi xidmətlərə dair Mərkəzi Banka təqdim etdiyi hesabat və məlumatlar. 34.1. İnvestisiya şirkəti Mərkəzi Banka aşağıdakı hesabatları təqdim etməlidir. 34.1.1. Dövr hesabatlar. 34.1.2. Öz fəaliyyəti ilə bağlı aparılan əməliyyatlar barədə hesabatlar. 34.1.3. Bu qanunun tələblərinə müvafiq olaraq göstərdiyi xidmətlərə, əməliyyatlara dair hesabatlar. 34.2. Bütün investisiya şirkəti yarımillik. Bu qanunun 31.4-cü maddəsində nəzərdə tutulan investisiya şirkətləri əlavə aylıq. Bu qanunun 31.3-cü maddəsində nəzərdə tutulan investisiya şirkətləri əlavə olaraq rüblük kapital tələblərinə dair hesabatları Mərkəzi Banka təqdim etməlidir. Qeyd edim ki, 31.4-cü maddəsi bundan bəhs edir ki, maddələrdə nəzərdə tutulmuş əsas investisiya xidmətlərinin yerinə yetirilməsi üçün investisiya şirkəti nizamnamə kapitalının minimum həcmindən daha yüksək məbləğ müəyyən edilməlidir. 33.5-ci, 33.7-ci maddələr isə o qiymətli kağızlar öhdəlik götürməklə yerləşdirməsi və underwritingi, Mərkəzi Depozitar və Fond Birjasının üzvü qismində öz hesabına qiymətli kağızlar və törəmə maliyyə alətləri ilə əməliyyatlar aparılması və marj ticarətidir. Yəni, bu investisiya şirkəti bunlarla məşğul olduğu zaman, o zaman bütün investisiya şirkətləri yarım illik əlavə olaraq aylıq hesabat da
göndərməlidir. Əgər 31.3-cü maddəsi isə yalnız öhdəliklərlə yüklənməmiş yerləşdirmə və underwriting-ə aparan şirkət isə əlavə olaraq rüblük kapital tələblərinə dair hesabatları Mərkəzi Banka təqdim etməlidir. 34.3 İnvestisiya şirkəti repo əməliyyatları, qiymətli kağızların və ya törəmə maliyyə alətlərin borca verilməsinə dair əməliyyatlar üzrə öhdəlikləri yerinə yetirmədikdə investisiya şirkəti bu barədə Mərkəzi Banka dərhal məlumat verməlidir. Yəni, bir də buna nəzər yetirir. İnvestisiya şirkəti repo əməliyyatları, qiymətli kağızların və törəmə maliyyə alətlərin borca verilməsinə dair əməliyyatlar üzrə öhdəlikləri yerinə yetirmədikdə, investisiya şirkəti bu barədə Mərkəzi Banka dərhal məlumat verməlidirlər. 34.4 İnvestisiya şirkəti bu qanunun 34.1-ci maddəsində göstərilən hesabatlarının tərtib və təqdim olunmasına qaydalarını Mərkəzi Bank müəyyən edir. Yəni, bundan öncə dediyimiz dövr hesabatı, öz fəaliyyəti ilə bağlı aparılan əməliyyatlar bağlı hesabatlar tələblərinə müvafiq olaraq, bu qanun tələblərinə müvafiq olaraq göstərdiyi xidmətlər barədə hesabatlar, bunları hamısının qaydalarını Mərkəzi Bank müəyyən edir. 34.5 İnvestisiya xidmətlərini, əməliyyatlarını həyata keçirən bankların fəaliyyəti və göstərdiyi xidmətlər barədə hesabatların tərtib və təqdim edilməsi qaydaları Mərkəzi Bank tərəfindən müəyyən edilir. Maddə 35 İnvestisiya şirkətlərinin müştərilərinə təqdim etdiyi hesabatlar. 35.1 İnvestisiya şirkəti müştərinin aktivləri və həyata keçirdiyi investisiya xidmətləri, əməliyyatları barədə hesabatı ən azı ildə bir dəfə həmin müştəriyə təqdim etməlidir. 35.2 İnvestisiya şirkəti müştərinin tapşırıqlarını icra vəziyyəti haqqında hesabatı həmin müştəriyə sorğu əsasında təqdim etməlidir. 35.3 İnvestisiya şirkəti portfelinin idarə edilməsi xidmətini göstərdikdə müştəriyə həyata keçirdiyi əməliyyatlara dair yarımillik hesabat təqdim edir. Həmin hesabat müştərinin sorğusu əsasında rüblük təqdim edilir. İnvestisiya şirkəti müştərinin borcla alınan qiymətli kağızları və ya törəmə maliyyə alətləri ibarət olan portfelinin idarə edilməsi üzrə xidmətlər göstərdikdə bu qanunun 35.3-cü maddəsində nəzərdə tutulan hesabatı aylıq təqdim etməlidir. Yəni, borcla qiymətli kağızla və törəmə maliyyə alətlərinə ibarət olan portfelinin idarə edilməsi üzrə xidmət göstərdikdə o zaman aylıq hesabat təqdim etməlidir. İnvestisiya şirkəti müştərinin portfelinin idarə edilməsi və ya müştərinin hesabının idarə edilməsi xidmətlərini göstərdikdə təmin edilməmiş əməliyyatlar istifadə əvvəlcədən razılaşdırılmış itkilərin həddini keçdikdə bu barədə müştəriyə növbəti iş günündən gec olmayaraq məlumat verməlidir. Bu qanunun 35-ci maddəsində nəzərdə tutulmuş
hesabatlar investisiya şirkətinin müştəri ilə bağlandığı müqavilə əsasında daha tez müddətdə təqdim oluna bilər. Maddə 36. İnvestisiya şirkəti tərəfindən maraqlar münaqişəsinin qarşısını alınması. 36.1. İnvestisiya şirkəti əsas və yardımcı investisiya xidmətlərini əməliyyatına göstərməsi ilə əlaqədar olaraq investisiya şirkətinin adiyyatı şəxsləri ilə investisiya şirkəti arasında, investisiya şirkəti ilə müştəriləri arasında, ha belə investisiya şirkətinin müştərilərinin arasında ortaya çıxa biləcək maraq münaqişəsinin aşkarlanmasını, idarə olunması və qarşısının alınması məqsədi ilə texniki və təşkilati tədbirlərə, o cümlədən daxili prosedurlara malik olmalıdır. İnvestisiya şirkəti müştərilərin maraqlarının təhlükə altına qoya biləcək maraqlar münaqişəsinin aşkarlanması məqsədi ilə ən azı aşağıdakı riskləri mövcudluğunu yoxlamalıdır. 36.2.1 İnvestisiya şirkətinin və şirkətinin və ya onun adiyyəti şəxslərinin müştərilərinin zərəri hesabına mənfəət əldə edilməsi və ya zərərdən qaçması. 36.2.2 Müştəriyə göstərilən xidmətlər və ya onun adından həyata keçirilən əməliyyatlar nəticəsində investisiya şirkətinin və ya onun adiyyatı şəxslərinin mənafeyinin müştərinin mənafeyindən fərqli olması. 36.2.3 İnvestisiya şirkəti və ya onun adiyyatı şəxslərinin bir müştərinin mənafeyini digər müştərinin mənafeyindən üstün tutmaqla maraqlı olması. 36.2.4 İnvestisiya şirkəti və onun adiyyatı şəxsinin müştərisi ilə eyni növ sahibkarlıq fəaliyyəti ilə məşğul olması. 36.2.5 Müştəriyə göstərilən xidmətlər nəticəsində üçüncü şəxslər tərəfindən investisiya şirkətinə həmin xidmətlə bağlı xidmət haqqı istisna olmaqla hər hansı gəlir verilməsi və ya xidmət göstərilməsi. 36.3 Aşkar edilmiş maraqlar münaqişəsinin müştərinin maraqlarını təhlükə altına qoyduğu müəyyən edildikdə, İnvestisiya şirkəti müştəriyə xidmət göstərməzdən əvvəl mövcud maraqlar münaqişəsinin barədə ona məlumat verməlidir. 36.4 İnvestisiya şirkəti tərəfindən maraqlar münaqişəsinin qarşısına alınmasına dair daxili prosedurlar aşkarladıqlar müəyyən. İnvestisiya 36.4 İnvestisiya şirkəti tərəfindən maraqlar münaqişəsinin qarşısına alınmasına dair daxili prosedurlarda aşağıdakılar müəyyən edilməlidir. 36.4.1 Bir və ya bir neçə münaqişələrinin müştərilərinin mənafeylərinin təhlükə altına qoyan maraq münaqişələrinin ortaya çıxmasını, riskini mövcud olduğu investisiya xidmətlərini, əməliyyatları. Yəni, bir də deyim, 36.4.1 Bir və ya bir neçə müştərilərinin mənafeylərini təhlükə altına qoyan maraq münaqişələrinin ortaya çıxmasını, riskinin mövcud olduğu investisiya xidmətləri. 36.4.2 Ortaya çıxan maraq münaqişəsi və onların idarə edilməsi məqsədi ilə həyata keçiriləcək tədbirlər. Maddə 37 İnvestisiya tədqiqatına dair məhdudiyyətlər və onu hazırlayan şəxslərə dair tələblər. 37.1 İnvestisiya tədqiqatının həyata keçirilməsi zamanı aşağıdakılara yol verilmir.
37.1.1 İnvestisiya tədqiqatı tədbir olunmayana və onun nəticələri ictimaiyyətə və ya müştərilərə açıqlanmayana dək maliyyə tədqiqatçıları və investisiya şirkətinin digər aidiyyətli şəxsləri tərəfindən, market maker tərəfindən, bazarın sabitliyinin təmin edilməsi və ya müştərilərin tamamlanmamış sifarişlərinin icrası məqsədi ilə həyata keçirilən əməliyyatlar istisna olmaqla investisiya tədqiqatı aparılan qiymətli kağızlarla və ya törəmə maliyyə alətləri ilə əqdlərin bağlanması yol verilməzdir. 37.1.2 investisiya tədqiqatının aparılmasında iştirak edən investisiya şirkəti, maliyyə tədqiqatçıları və investisiya şirkətinin digər aidiyyətli şəxsləri tərəfindən həmin tədqiqat marağı olan şəxslərdən hər hansı şəkildə mükafatının qəbul edilməsi yol verilməzdir. 37.1.3 İnvestisiya tədqiqatının aparılmasında iştirak edən investisiya şirkəti, maliyyə tədqiqatçıları və investisiya şirkətinin digər aidiyyətli şəxsləri tərəfindən həmin tədqiqatda maraqlı olan emitentlərə qənaətbəxş tədqiqat nəticəsinin vəd edilməsi yol verilməzdir. 37.1.4 İnvestisiya tədqiqatının layihəsində tövsiyə və ya qiymətli kağızların və ya törəmə maliyyə alətlərinin qiymətinə dair proqnoz əks olunduqda emitentlərin maliyyə tədqiqatçıları maliyyə tədqiqatçıları olmayan investisiya şirkətinin digər aidiyyətli şəxslərinin və ya hər hansı digər şəxsin həmin tədqiqatın açıqlanmasından əvvəl investisiya şirkətinin vəzifəli yerinə yetirilməsini yoxlanması istisna olmaqla investisiya tədqiqatının layihəsi ilə tanış olması yol verilməzdir. 37.1.5 Qiymətli kağızlar və onların emitentlərin barədə tədqiqat aparan və onların nəticələrini yayan, həmçinin investisiya strategiyasını təklif və ya tövsiyə edən şəxslərin yanlış və qeyri-obyektiv məlumatlar açıqlanması yol verilməzdir. 37.2 Qiymətli kağızlar və onların emitentləri barədə tədqiqatlar aparan və onların nəticələrini yayan, həmçinin investisiya strategiyasını təklif və ya tövsiyə edən şəxslər qiymətli kağızlar və ya törəmə maliyyə alətləri barədə məlumatlar yaydıqda həmin qiymətli kağızlar və ya törəmə maliyyə alətləri öz maraqları və ya maraqlar münaqişəsini olduqda onlar bu barədə məlumatları açıqlamalıdır. 37.3 Qiymətli kağızlar və onların emitentləri barədə tədqiqatlar aparan və onların nəticələrini yayan, həmçinin investisiya strategiyasını təklif və ya tövsiyə edən şəxslərin məlumatları açıqlanması qaydasını Mərkəzi Bank müəyyən edir.